Bizdə indi televiziyalarda e, siqaret səhnələri, içki səhnələri təbii ki, tora alınır, verilmir, bulanıq verilir, yəni göstərilməməsi üçün. Amma elə bir elə belə yadıma düşdü. Bu tarixdə oldu 97-ci ya 98-ci ildə səhv eləmirəmsə, e, çox məşhur Titanik filmini e, böyük məbləğdə cərimə verdilər, çünki ordakı qəhrəman fasiləsiz siqaret çəkirdi. Mən indi başqa bir şey deyəcəm. Məsəl üçün bir dövr var idi, Azərbaycan filmi, təhminə filmi çox populyar idi ən çox da gənçlər arasında. Səndə o bədalı sevgiye tutulmuş gənçlər arasında çox kədərli və s. Əslində film olaraq çox mükəmməl çəkilibdi. Əsər də yazıçılarının yaxşı əsərlərindən biri sayılır və sayılır. Biz bunu müzakirə etmirik. Amma orada baş qəhrəmanın çoxlu siqaretdən istifadə etməsi əslində həm də təbliğatdır. Təbliğatdır. Çünki kimsə ona özünü identifikasiya prosesi gedir. Məktəb psixoloqumuz bunu bilər. Biz bax bu məsələlər ki var, bax burada silahsızlıq Mən elə belə demədim. Niyə həkimlərin həyati haqqında, fəaliyyəti haqqında serial yoxdur? Mən bunu bir dönə də nə deyirəm. Mən üzr istəyirəm, verilişimizi tamamlayırıq. Vaxtımız yoxdur. Amma bu mövzu mütləq davamı olacaqdır. Da. Niyə bizim bədii əsərlərdə siz dediniz indi Ogeyana filmini xatırlatdınız. Bəli. Ə, amma yenə təkrarlayım, biz o prosesi görmək istəyirik. O insanları tanımaq istəyirik. Və burada təbliğatın yeni dili var. Artıq gəlin etiraf edək ki, kitab, dəftər yazı devri deyil. Artıq 1 dəqiqəlik videolar dövrüdür. Artıq yeni nəsl qlib estetikası ilə düşünür və ə, çox qəribədir ki, biz hələ uçub bu barədə müzakirə elədiyimiz vaxtda pis vərdişlər bunu əvvəlcədən bilirdilər və əvvəlcədən o formatda hər şeylər hazırdı. Bayaqça önəmli alkoqollu içkilər. Mən ə, bu mənada həm də ona görə narahatam ki, yeni nəsil Gənclərdə, eee, energetik içkilərlə bilə hazırlanan alkogolli kokteyllərin ucuz qiymətə satılması, əl çatan olması məndə çox ciddi narahatlıq gətirir. Çünki yenə təkrarlayım, ayrı-ayrılıqda hər ikisi zərərlidir və bunlar birləşəndə hansı zərəri törədəbilər, mən deyə bilmərəm, onun həkimlər deyəcək. Amma bunun belə çox olması artıq məni narahat edir. Artıq mən e, binaların qarşısında, müxtəlif yerlərdə bax bu kokteyllərin çoxalmasını, yəni içiblər və atıblar və s. mən bunu görürəm. Mən artıq bu bu ətrafda istəyərdim düşünəcəyəm. Çünki bu tez yayılır, asandır, ucuzdur, dadlıdır. Yəni birbaşa alkoqol məzsini hər kəs qəbul edə bilmir və bunun bu cür təqdimatı da təhlükəlidir. Əslində təbliğat işi ümumiyyətlə yaxşı işin təbliğatı daha çətin olur. Bəyləq söylədiyimiz kimi pis nə varsa on asanlıqla təbliğ edilməyə olur. Amma hər birimiz Nə isə düşünməliyik bu ətrafda. E, Məsəl üçün, e, tutsaq ki, klinika varsa, klinikan, klinikanın önündə klinikanın adını e, yazmaqla bərabər hansısa bir çağırışı özündə əsaslandıran tez-tez dəyişən bir e, plakat mı deyə və ya yoxdur başqa bir şeylə qoymaq olar. Instagramımızda e, və ya yoxdur digər səhifələrimizdə öz fəaliyyətimizdən var bizim həkimlər öz işlərini göstərirlər və sairə-vəsairə. Onu eləməklə bağlı bir, bir dəfə çağırış çarxı və yaxud çağırış bir mətni, bir e, emosional bir şey paylaşmamıza ehtiyac var. Bunu biz eləməsək və belə deyək, mən həkiməm, mənə nəyə lazımdır? Mən neçə neçə Azərbaycan ziyalısının adını çəkə bilərəm ki, həkim olaraq həm də bu ölkənin maarifçiliyi üçün çalışdılar. Abbas Seyidtan tutmuş, tutaq ki, Nərman Nərmanova-ya qədər, yəni Bu insanlar öz peşələri ilə bərabər həm də ölkənin mədəniyyəti, maarifi, hətta ictimai həyatı üçün çalışıblar. Ona görə də burada sizin də üzərinizə böyük bir yük düşür. Çünki siz bayaq söyləndim, cəmiyyətə nümunəsiz. Eyni zamanda sağlamlıqla məşgul olan, sağlam həyatı təbliğ edən insanlar. İlin Ramin bəyimizə əslində vaxt olmadı, amma onun saytı, yəni sağlamlıq səfərlərimsə budur. Bu işin elektron versiyalarının məşhursuz onu da öz gücü var. Qeyri-hökumət təşkilatı və əlbəttə ki biz televiziya olaraq, mən bir daha onu deyirəm ki bizim üzərimizə məsuliyyət daha çox düşür. Sosial şəbəkələr qədər bizim də üzərimizə düşür və biz də bunu düşünməliyik ki sağlam həyatın daşıyıcılarını qəhrəmana çevirək, pis vərdişlərin və yoxsa xəstə təfəkkürlü insanların təbliğatçısına çevirməyək. Məncə bu da oturulub düşünməli məsələdir. Görüşərik.